Koronavirusa qalib gələn ilk ölkə məlum olub. Bu faktiki olaraq virusu aradan qaldırmış Islandiyadır. Ria Novosti xəbər verir ki, bu barədə Islandiya hökuməti rəsmi məlumat yayıb. Məlumatda bildirilir ki, ölkədə koronavirusa yoluxmuş xəstələrin 97% artıq sağalıb. İndiyə qədər ölkədə koronavirusdan cəmi 10 nəfər vəfat edib. Hazırda Islandiyada cəmi 39 yoluxma faktı var ki, onlardan da yalnız 3ü xəstəxanada müalicə alır. Bununla da Islandiyada koronavirusa görə tətbiq edilən məhdudlaşdırıcı tədbirlərin ləğvinə başlanıb.